Qazaxıstanda qeydə alınmış koronavirusa yoluxmaların sayı 460-a çatıb. Bunu ölkənin Səhiyyə Nazirliyi açıqlayıb. Məlumata görə ölkə ərazisində indiyədə 3 nəfər pandemiyanın qurbanı olub. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 204 ölkə və bölgədə qeydə alınıb. 1 milyondan çox insan virusa yoluxub, 55 mindən çox ölüm hadisəsi olub.